Azərbaycan Respublikası Rəqabət Məcəlləsinin təsdiq edilməsi, qüvvəyə minməsi və bununla bağlı hüquqi tənzimləmə haqqında qanun layihəsi Milli Məclisin bugün keçirilən iclasında 3-cü oxunuşda qəbul edilib. 2016-cı ildə hazırlanaraq Milli Məclisə təqdim edilən sənəd nəhayət uzun müzakirələrdən sonra təsdiq edilib. Və biz inanırıq ki, bu məclislərin qəbul olunması ölkədə rəqabət mühitinin inkişaf etdirilməsi ilə iqtisadi inkişafa nail olmaq və özəl sektorun layiqli payına sahib olmaqda çox mühüm və yeni bir səhifənin açılması imkanı yaradacaqdır. 12 fəsil və 84 maddədən ibarət olan rəqabət məcəlləsi iyulun 1-dən qüvvəyə minəcək. Bu məcəllə bir mənalı şəkildə iqtisadiyyatda rəqabətin gücləndirilməsi ilə yanaşı sahibkarların dəstəklənməsini özündə ehtiva edir. Digər tərəfdə rəqabət məcəlləsinin qəbulu və icrası həm də istehlak bazarında qiymətlərə təsir göstərə bilər. Çünki qiymətlərin optimallaşdırılması və azaldılması da əsas məqsədlərdəndir. Çünki əgər bazarda rəqabət artırsa, kiçik orta sahibkarlar daha yaxından dəstəklənirsə, yerli istehsalın həcmini genişləndirməsi və monopolistik olmayan şərtlərlə bazara çıxarılması həm də qiymətlərə təsir göstərəcək. Ona görə gözlənti ilə ondan ibarətdir ki, nəzərə alsaq ki, rəqabətdən daha çox faydalanan kiçik və orta sahibkarlardır. Yeni məcəllə də imkan verəcək ki, bazar payı bir və ya az sahibkar əlində olmasın və onlar tərəfindən tənzimlənməsin. Bu, eyni zamanda yerli məhsullar istehsal edən sahibkarlar üçün də yeni imkanlar deməkdir.